Azərbaycan səhnəsini sonuncu magikan tərk etdi. Həqiqətən də o teatr nəslinin sonuncu nəhəngi idi. Xalq artisti Siyavuş Aslanın ölüm xəbəri gözlənilməz oldu desəm, yanılmaram. Baxmayaraq ki, yaşlı idi, uzun müddət idi xəstə yatırdı, amma bir çoxları kimi mən də inanmaq istəyirdim ki, o sağalacaq və səhniyə qayıdacaq. Yaşar Nuri xəstə olanda da bu fikirlər məni düşündürürdü. Təəssüf ki, hər ikisi səhniyə yenidən qayıda bilmədi. Xəstəxanada deməli 21 gün qaldı, 21. Onlar əlindən gələni əliyiblər, bilirsiniz. Amma mümkündür, gecdir. Gecdir, yaş da o yaş döyür. Yəni, həkimlik heç nə yox idi burada. Təbii də ölüm idi. Son vaxtlar Siyavuş Aslan adının ətrafında ən çox danışılan söhbət, ona qarşı olan biganəlik, unutqanlıq idi. Bu fikirlərimlə çoxları razılaşmayacaq, bilirəm. Amma onu unutmuşdular. Belə böyük, əvəz olunmaz, öz dövrünün nəhəngi olan sənətkarı unutmuşdular. Dostları onun yanına az-az gedirdi. Elə oğlu da onun dostlarından inci olduğunu deyir. Amma qürurlu insanlar bu incikliyi, umuküsünü üzə vurmadan, ürəklərinə salaraq yaşayırlar. Elə Siyavuş Aslan kimi. Bir ikisi gəlib, bir iki üç nəfər var idi, gəlmişdilər, yox. Gəliblər, demirəm hamı, amma bir iki üç nəfər var, gəliblər. Düzdür, əsas, indi mən istəmirəm çox şey eləyəm. Əsas adamlar gəlməyiblər, o heç. Amma gələn olub, gələn olub. O qızın adı nədir? Firəngiz xanım gəlmişdi. Bir iki dənə aktrisa vardı, aktyor, aktrisa gəliblər, gəliblər. Yəni, yalandan neşdiyim ki, incilik var idi o barədə, onu düz deyirsiniz. Amma bildirmirdi heç vaxt. Özü də əyilməz adam idi axı, heç kim əyilməyib, xanım. O vaxtında əyilsəydi, bəlkə də nə vəzifələrdə ola bilərdi o. Amma o əyilmirdi heç kimə. Mənliyin kişiliyini saxlayırdı. Siyavuş Aslan 1935-ci ilin sentyabrın 5-də Bakıda doğulub. Uşaqlıqdan aktyor sənətinə olan marağı gənc Siyavuşu Ağadadaş Qurbanovun dram dərnəyinə gətirir. Siyavuş Aslan dram dərnəyinə təkcə gəlmir. Uşaqlıq dostu, gələcəkdə böyük sənətkar olacaq Həsənağa Turabovu da özü ilə gətirir. Beləliklə də Azərbaycan səhnəsinin iki böyük sənətkarı doğulur. Bugün isə təəssüf ki, ikisi də yoxdur. 1935-ci ilin sentyabrından başlanan ömür yolu 2013-cü ilin 27 iyununda başa çatdı. Çoxları üçün uzun ömür yolu sayıla bilər. Amma bir sənətkar ömrü üçün azdır, həm də çox az. Siyavuş Aslan Azərbaycan səhnəsinin məktəb sayılan aktyoru idi. Ondan öyrənirdik. Bu məktəbdə bağlandı. O çoxlarına kömək etmişdi, əl tutmuşdu. Təəssüf ki, əl tutduğu adamlardan bunun qarşılığını görmədi. Bu küskünlük onu çox incidirdi. Dostu Rəfail Dadaşov belə düşünür. Onun insanlığı başqa cürdür. Ona deməsəydin, gəl filan problemi həll elə. Özü gəldi ki, eşitmişəm sənin bir problemin var. Tək mənə aid deyil, ümumiyyətlə. Və düşürdü qabağa, gedirdi, qapını döyürdü, açırdı, xahiş edirdi. Bəlkə bunlar da onun ürəyini yaraladı. Bəlkə bunlar da ki, vaxtı ilə çox qabağa düşən Siyavuş görmədi ona qarşı diqqəti. Kimlərə ki, yaxşılıq edir. Bəlkə ona görə küsülüydü. Bəlkə ona görə son vaxtlar görmək istəmirdi çoxunu. Vaxtı ilə o eləyib, hərəkət eləyib, qayğı göstərib, diqqət göstərib. Sonra o diqqəti qayğını görmədi. Bəlkə də gördü, amma o gözlədiyi dərəcədə olmadı. Bunlar hamısı insanı axı nə inir? Yir qurt kimi içərdən. Biz son zamanlar ona şəfa diləyirdik, biz son zamanlar dua eləyirdik. Yaxşılaşsın, gəlsin sıralarımıza. Heyf, heyf bu zərgər getdi. O zərin, özü də zəridir, özü də zərgarıdır. Siyavuş Aslan, Lütfəli Abdullayev, Bəşir Səfəroğlu, Nəsibə Zeynalova sənətini yaşadan bu yolun sonuncu canlı şahidi və davamçısı idi. Onun dünyadan köçməsi bu dahilərin son xatirəsini kimi, də özü ilə sənətkar kimi, çox istəyirsən ki, qalxasın yuxarı. İyunun 25-də prezidentin sərəncamı ilə Siyavuş Aslana şərəf ordeni verildi. Bu mükafatı almaq böyük sənətkara qismət olmadı. Siyavuş Aslan bu mükafatın sevincini belə yaşaya bilmədi.
İki gün bundan əvvəl Siyavuşa dəyərli prezidentimiz Şərəf Şanı ordeni verdi. Siyavuşun ölüm xəbəri eşitdik. Sevincimiz kədərimizə qarışdı. Lakin sənədkar bir daha sübut etdi ki, o ölmür. O mənəm Bəşir Səfəroğlu yadigarı idi. O Bəşir Səfəroğlu ilə çiyin-çiyinə uzun müddət bir səhnədə oynamışdım. Və onunla bir səhnəni bölüşmək mənə nəsib olmadı. Sənin itkin çox acı oldum. Yaşar yarası köz bağlamamış. Sən bir daha sən sevərlərə zərbə vurdun. Amma burada sənin heç bir günahın yoxdur. Bu taliyə yazısıdır. Bu Allahın ömrüdür. Onun qarşısında çoxları borclu qaldı. Onu ömrünün son günlərində görmədikləri, ona baş çəkmədiklərinə görə çoxları mənəvi günahkardır. Axı belə böyük sənətkarlar hər zaman özlərinə qarşı haqlı olaraq diqqət tələb edirlər. Nə acı ki, itirən Azərbaycan mədəniyyəti, Azərbaycan teatrı oldu. Elə rejissor Şeyx Əbdül də bu itkinin bizləri hələ çox yandıracağını deyir. Bugünkü əlimizdən gedən Şahmar Ələkbərovları, Həsən Turabovları, Siyavuş Aslanları, Yaşar Nuriləri və s. əvəz eləyə biləcək kadrlar yetişmir. Başa düşürsünüz. Və bunun da obyektiv, konkret səbəbləri var. Və bu səbəb indi sözsüz ki, bugün yeri döyür. Hər halda Allah Siyavuş müəllimi ruhunu şad eləsin. Ələvdə Siyavuş müəllim Azərbaycan teatr mədəniyyətində, kino mədəniyyətində xüsusi məktəb, xüsusi dəstiqətli izi olan bir sənətçi idi. Və mən çox arzu eləyərdim. O soya kökə, o itirilmiş möhtəşəm mədəniyyətimizə qayıtmaq üçün ən azı bugün Yaşarlar, Siyavuşlar, nə bilim, bir yana təkrar edirəm, Həsən Məmmədovlar, Həsən Turabovlar və s. Hamid Xanzadələr heç olmaya ən azı tədris olunsunlar, tədqiq olunsunlar, örgənsinlər, öyrənilsinlər. Və bu mənada çox təəssüflər olsun ki, son vaxtda mən az Akademik Milli Dram Teatrına ancaq aktyorları dəfn eləməyə gəlirəm. Çox sevinirəm, çox şadam ki, Alim Qasımovu Allah minbudaq eləsin. Bir ay təxmini bundan əvvə gəldi, mənə dedi ki, gedə Siyavuşa deyək. Siyavuşun olan həm də qovumluq əlaqəsi var. Gəldik, çox ağır vəziyyətdə idi, hər şey aydın idi. Heç olmasa bir yarım saat, 40 dəqiq söhbət elədik, zarafatlaşdı, bir ay könlünün gözün açdı, ruhu şad olsun, halal xoş olsun. Bir insan ömrü bitdi. Amma bir sənətkar, özü də nəhəng bir sənətkarın ömrü davam edir. Hələ o qədər xatırlanacaq ki. Azərbaycan səhnəsinin sonuncu magikanı deyərək başladığım bu kiçik yazını onun ruhuna ithaf edirəm. Böyük Siyavuş Aslana Allahdan rəhmət diləyir, ruhun şad olsun deyirəm. Səhnəmizin sonuncu gülüş ustası. Ülviyə Sənqızı, Üsal Babayev, Sənət Qədər.